Bu videoda 9-cu sinflərin buraxılış imtahanı tipində bir mövzu sınağına baxacağıq. Sınağın PDF-ini əldə etmək üçün videonun şərh bölümündə pin etdiyim linkə daxil olaraq Telegram kanalımızdan yükləyə bilərsiniz. Sınağın izahına keçməzdən öncə sınaq qrupum haqqında məlumat vermək istəyirəm. Artıq 10-11-ci siniflər üçün açdığım sınaq qrupu fəaliyyətə başlayıb və sizin istəklərinizi nəzərə alaraq 8-9-cu siniflər üçün də belə bir sınaq qrupu açacağım. Sınaq qrupum 10 sentyabr tarixindən etibarən fəaliyyətə başlayacaq. Sınav qrupuna nələr daxil olacaq, burada ətraflı şəkildə qeyd etmişəm. Deməli, hər həftə 3 mövzu sınağı və 1 ümumi quiz olacaq, yəni əvvəlki mövzuların təkrarına aid bir ümumi quiz olacaq. Bu isə ay ərzində 16 sınaq deməkdir. Sınaqların məzmununa gəldiyidə isə sınaqlar DİM-in yeni imtahan formatında olacaq hər biri və qrupa PDF formasında atılacaq. Hər bir sınağa nələr daxil olacaq? Listening sualları, reading sualları və essay tipli sual. Bundan əlavə, yəni qrammatika sualları da öz yerində qalmaqla. Bundan əlavə, indi ehtimal olunan şəkilli hekayə sualı ki var. Hələ ki, dəqiq bilinmir ki, 9-lara düşəcək ya düşməyəcək. Amma mən hər ehtimala qarşı həftəli quizlərdə bir dənə şəkilli hekayə sualı da salacağım. Daha dəqiq düşəcəyini abituriyent jurnalı çıxanda biləcək. Və əgər imtihan formatında belə bir dəyişiklik olsa, onda çalışıb sınavlarda həmin yeni imtihan formatına uyğunlaşdıracağım. Və sınavların video izahları da mütləq şəkildə qrupa atılacaq. Qrupa qoşulmaq üçün burada gördüyünüz nömrəni WhatsApp ilə əlaqə saxlaya bilərsiniz, WhatsApp-ına yaza bilərsiniz. İndi isə keçək sınavımızın izahına. Dediyim kimi, sınavın PDF-ini əldə etmək üçün videonun şərh bölümündə pin etdiyim linkə daxil ola bilərsiniz. Burada mövzunu da qeyd etmişəm, isim mövzusuna aid mövzu sınavıdır. Deməli, listening sualları, listeningi buradan dinləyəcəksiniz. Mən bunun transkripti üzərində izah verəcəm. Deməli, ilk öncə bunun tərcüməsini verim, ondan sonra suallara keçək. The Kyoto Imperial Palace is a historic building in Kyoto, Japan. Deyir ki, Kyoto İmperial Sarayı, Yaponiyada Kyoto'da yerləşən bir tarixi saraydır. It was the home of the Japanese emperors from the 8th century until the capital moved to Tokyo in 1869. Bu saray Yapon imperatorlarının 8-ci əsrdən etibarən evi olub, yaşayış yeri olub, o vaxta qədər ki, paytaxt Tokyo şəhərinə köçürülüb 1869-cu ildə. The palace is in the Kyoto Kyon National Garden, large park with beautiful trees and flowers. Həmin bu saray Kyoto Kyon Milli Parkında yerləşir, hansı ki bu park gözəl ağaclar və gülləri olan geniş bir parkdır. The current palace was rebuilt in 1855 after a fire destroyed the previous one. Bizim demə cari tanıdığımız bu saray 1855-ci ildə tikilib, hansı ki əvvəlki saray yanğın nəticəsində dağılmışdı. It is built in a traditional Japanese style with wooden buildings and curved roofs. Həmin bu, deməli, saray ənnəvi Yapon üsulunda tikilib, yəni taxta binalardan ibarətdir və curve əyri deməkdir, əyri damdan ibarətdir. The palace has many rooms, including halls for ceremonies and meetings. Bu sarayın çoxlu sayda otaqları vardır. Bu otaqlar, deməli, hər hansı tədbirlər və müəyyən görüşlər üçün nəzərdə tutulub. Visitors can explore the garden and the outer areas of the palace. Bura gələn turistlər buradakı bağda gəzə bilərlər və bu sarayın, deməli, çöl hissəsi ki var, ora baxa bilərlər. Yəni, orada müşahidə apara bilərlər. While the inside of the palace is not open to the public, tours are available to show the history and significance of the site. Bu sarayın içi ictimaiyyətə açıq deyil, amma deməli, bu yerin deməli, tarixi əhəmiyyətini göstərmək üçün müəyyən turlar mümkündür. Turlar əl çatan, yəni icazə vasitəsilə, bəli, onun içərisinə girib baxmaq olar. The palace is also used for important ceremonies like the Emperor's New Year celebrations. Bu saray həmçinin müəyyən vacib tədbirlər üçün də istifadə olunur, məsələn, imperatorun yeni il qeydləri.
The Kyoto Imperial Palace is a symbol of Japan's imperial history. Kyoto İmperial Sarayı Japonya'nın imperya tarihinin simboludur. It is also a beautiful example of traditional Japanese architecture. O həmçinin ənənəvi Japon arxitekturasında bir nümunəsidir. İndi baxaq suallara. Bir mətn əsasən nə barəsindədir? Təbii ki, Kyoto İmperial Sarayı barəsindədir. The daily life of the Japanese emperor, yəni Japon imperatorunun gündəlik həyatı bu deyil. Kyoto İmperial Sarayında təşkil olunan hadisələr, tədbirlər, bu da yanlışdır. Çünki orada tədbirlər haqqında bir iki cümlədə yazılıb. Doğru cavabımız olacaq C bəndi. A historical landmark in Japan. Landmark gözəl görməli yer deməkdir. Yaponiyada yerləşən bir tarixi yer haqqındadır. Yəni bu yerdə nədir? Kyoto İmperial Sarayı. Bu deməli sarayda əlçatan olan, təşkil olunan turlar barəsində deyil və Yaponiyanın paytaxtı Tokyo barəsində də deyil. Sonra burada nə deyir? Yanlış fikirlər soruşur. The palace is also used for the emperor's New Year celebrations. Bu fikir doğrudur. Deməli, bu fikir doğrudur. Çünki mətndə, deməli, buradan baxaq. Bu cümlədə qeyd olunub. Yəni, bu bir doğrudur, biri götürülür. There are no available tours. Burada deyir ki, heç bir turlar mümkün deyil. Bu yalandır. Çünki burada turların olduğu qeyd olunmuşdur. Tours are available to show the history and significance of the site. Bunu çıxdıq. The palace was the home of the Japanese emperors until... Burada 1969 deyir, mətnində isə 1869 deyir. Deməli, 3 yanlışdım. The palace has wooden buildings and curved roofs. Bu fikir doğrudur. Burada qeyd olunub. Deməli, bizdən yanlışları istəyir. Yanlışları istədiyi üçün nə olacaq? 2 olacaq, bir də ki, 3 olacaq. 2 və 3. Doğru cavabımız oldu. Burada B variantı. B variantı. Sonra. Gəldik 3-cü suala. Doğru fikri soruşur. The Kyoto Imperial Palace was the home of the Buddhist monks. Deyir ki, budistlərin, budist deməli, keşişlərinin, belə deyək, onların evi olub. Mətndə deməkdə monk sözü qeyd olunmuyub. Monk yəni rahib deməkdir. Budist rahib bu söz qeyd olunmuyub. Sonra, the inside of the palace is open to the public. Deyir ki, sarayın içi hər kəsə ictimaiyyəti açılıdır. Bu da yanlışdır. Orada qeyd olmuşdu ki, qapalıdır. Baxın. Palace is not open to the public. The palace is also used for important ceremonies. Həmçinin vacib tədbirlər üçün istifadə olunur. Tamamilə doğru fikirdir. Doğru cavabımız olacaq C variantı. Mətndə bu qeyd olunmuşdu. Baxın, burada yazılı. Və bu hissədə də yazılı. Doğru cavabımız oldu C bəndi. Burada deyir ki, bu parkda, bağda heç bir deməli, ağac, gül yoxdur. Bu yanlışdır. Burada isə deyir ki, Yaponiyanın müasir həyatını göstərir. Müasir həyatını göstərmir. Orada qeyd olunub ki, traditional Japanese architecture. Ona görə Y yanlışdır. Gəldik 4-də. Why was the current palace rebuilt? Deyir ki, 1855-ci ildə bu saray nəyə görə yenidən tikilmişdi? Mətndə yazılıb ki, deməli, 1855-də bundan əvvəl deməli, yanğın nəticəsində dağıdılmışdı ona görə. İndi yanğın sözünə axtarırıq burada. The previous structure was destroyed by a fire. Doğru cavabımız Y bəndi olacaq. Digər variantlar deyir ki, imperatorun ehtiyacları üçün çox balaca idi, yanlışdı. İmperator turistlər cəlb etmək istəyirdi, yanlışdı. Zəlzələ yox, yanğın nəticəsində dağıdılmışdı. Burada deyir ki, imperatorun dizaynını xoşlamadı, bu da yanlışdı. Deyir, hansı mətndə verilməyib? 1300, yəni rəqəmi yox idi orada, bunun uzunluğu yox idi sarayın. Deməli, bir verilməyib. Çoxlu otaqları olduğu mətndə yazılmışdı. Has many rooms.
Demek bu 2 verilib, 1 verilməyib. The palace design is influenced by Chinese architecture. Çin arxitekturasının bura təsiri olub, sarayın dizaynına bu da verilməyib. Deməli, doğru cavabımız olacaq nə? Yəni, buradan seçək cavabı. Doğru cavabımız olacaq C variantı. Bizdən də mən nə soruşulur? C yox, daha doğrusu deməli. Aha. 2 verilməyib, bir də 3 verilməyib. 2, 3. Yəni, B variantı olacaq. The palace has many rooms. Bir də ki, the palace design is influenced by Chinese architecture. Yəni, burada paytaxtın Tokyo'ya köçürülməyi bu verilir. 2, 3, B variantı. Sonra, növbəti sualda, bu açıq sualdır. Deməli, nədir burada? Cümləni tamamlamaq lazımdır. The Kyoto Imperial Palace is also a beautiful example of. Yəni, bu saray nəyin nümunəsidir? Nəyin nümunəsi olduğunu gəlin buradan baxaq. Sonuncu cümlədə qeyd olunub, of traditional Japanese architecture, yəni ənənəvi Yapon arxitekturasının nümunəsidir. Aha. Doğru cavabımız bu şəkildə olacaq. Sonra 7-yə baxırıq. Deməli, bu mətin suallarından qurtardıq. 7-də nə deyir? Yəli halda olan düzgün cümləni soruşur. Alice singing was beautiful. Baxın, apostrof S-dən sonra ing söz görürsünüz və burada ikinci bir fiil də var. Demək ki, bu bizim xəbərimizdir. Apostrof S isə yəli halda. Yəni, bu singing burada Gerald. Özünü isim kimi aparır. Ellen oxumağı gözəl idi. Doğru cavab olacaq A variantı. B bəndə fireman apostrof S olmalı idi. B yanlışdır. Dear apostrof S olmalı idi. Ladies room. Rooms olmalıydı, çünki xəbərimiz R-dir, cəmdədir. Ladies rooms olmalıydı. Əgər adın qarşısında D artikli varsa, bu demək ki, soyadı bildirir və ad burada cəmlənməlidir. Yəni, burada S-dən sonra apostrof olmalıydı. Yəni, White-lar ailəsinin iti. Deməli, doğru cavabımız olacaq A variantı. Burada cəmdə olan isimlər soruşur. Ümumiyyətlə, elm adlardır, fənn adlardır, oyun adlardır. Bunlar təkdə gedir. Ona görə bu təkdədir. Army. Cəmdədir, cəm gedə bilir. Glass isə təkdədir. Wolves, cəmdədir, canavarlar deməkdir. Postman sözünün cəm formasıdır. Week də həftələr deməkdir. Doğru cavabımız olacaq B variantı. Burada children, clothes cəmdədir. Darkness isə nesnədir, isim cəldən şəkildir. Happiness, darkness və s. Bu, mücərrəd, abstrakt isim olduğu üçün sayıla bilməyən isim gedir. Ona görə cəmdə ola bilməz. Qaranlıq deməkdir. Chess, baxın, mən sizə dedim ki, elm adları, fən adları, oyun adları bunlar təkdə gedir. Yəni, şahmat sözü təkdədir. Chess, bu da təkdədir, onsuz da sayıla bilməyən isimdir. Giz isə cəmdədir, bir dənə quz sözünün cəm forması. S-lə bitməsinə baxmayaraq, proses sözü cəmdədir, doğrusu təkdədir. Yəni, sözün özü belədir. Actress, process və s. Dress. S-dən bitməklərinə baxmaraq təkdə gedir. Schoolboy təkdədir, oil-dakı. Bunların üçü də yəni təkdədir. Doğru cavabımız oldu B variantı. Burada düzəltmə isimləri soruşur. Length. Long sözündən yaranıb uzunluq deməkdir. Pancake. Pan tava, cake, tort. Yəni, blinçik deməkdir. İki mürəkkəbdir. Biri seçirik. Important ümumiyyətlə isim deyil. Üçü çıxdıq. Bir, sonra sunset. Günəşin batmağı deməkdir. İki sözün birləşməsi mürəkkəbdir. Ability, able sözündən gəlir. Qabiliyyət bacarıq deməkdir. Deməli, 1-5 seçdik. Bir də championship. Championat deməkdir. Championluq. Ship bilirsiniz ki, isim cəldən şəkilçidir. 1-5-6. Y variantı. There is. Xəbərin təkdə olduğunu bildirir. Və variantlara baxsanız, görürsünüz ki, hamısı buradan ovla ayrılıb. İki dənəsin bir-birinə ovla ayrıldıqda isimlərdən birinciyə baxırıq. Və buradakı xəbər birinci isimdən uzlaşmalıdır. A bowl of soup. Birinci isim, baxın. Yəni, bir kasa soup. Sayıla bilən tək ismin qarşıda E artikli olmalıdır. Demək ki, A bəndimiz doğru cavabdır. B-də yanlışlıq odur ki, burada E artiklini qoymayıblar. C-də yanlışlıq odur ki, butter sözü
yağ sözü butter, cheese, meat, bread bunlar sayıla bilmək isimlərdə cəmlənmir. C-ni çıxdıq. Two pieces of pizza. Two pieces. Pieces cəmdədir. Bizə tək isim lazımdır. D-ni çıxdıq. Bizə tək isim lazımdır. Və E artiklindən sonra, EN artiklindən sonra sayıla bilən tək isim gəlir. Bottles yanlışdır. A bottle of milk olmalıydı. 11-də. Baxın, burada apostrof S-dən sonra participle to görürsünüz. Baxırsınız ki, cümlədə digər xəbər var mı? Yəni, ümumiyyətlə, digər feil var mı? Daha doğrusu. Görürəm ki, burada feil var. Demək ki, bu apostrof S nədir? Bu lost bizim xəbərimiz deyil. Çünki xəbər budur. Bəs bu nədir? Bu olacaq, deməli, Amelia's lost keys. Apostrof S burada yəli halın göstərmişdir. Doğru cavabımız oldu abən. Yəni, Amelia'nın itmiş açarları divanın altındadır. Amelia'nın açarları. Doğru cavabımız oldu abəndir. Lucas is fixing his broken laptop screen. Deyir ki, Lucas özünün sınmış kompüter ekranını təmir edir. Burada baxın, apostrof S-dən sonra fixing gəlib. İndi baxırıq, fixingdən sonra başqa bir fiil var mı? Bəli, var. Broken var. Amma broken-ın qarşısında baxın, is, am, has və s. belə bir şey yoxdur. Demək ki, burada broken zaman bildirmir. Və zaman nədir? Burada apostrof S fixing. Demək ki, budur. Bu da ki, indiki davam edici zamandır. Here və there sözlərindən sonra apostrof S onda bu is-in qısaltmasıdır. Yəni, yəli hal deyil. Here is the book you asked for. Burada. The weather is going to be sunny tomorrow. Apostrof is going-dan başqa fiil görürsünüzmü? To be-dir. To be-dəki təsriflənmir. Yəni, əgər fiilin qarşıda to varsa, o bizim xəbərimiz ola bilməz. Mən xəbərimiz budur. Demək ki, apostrof is bizim qısaltmasıdır. To be going to ifadəsidir bu. Yəni, deyir ki, sabah hava günəşli olacaq. What-dan sonra when və s. Where, who, bu ifadələrdən sonra, yəni sual vəzirlərdən sonra apostrof is qoyulanda bu yəli hal deyil. Burada izin qısaltmasıdır bu. What is your plan for the weekend? Yəni, həftə sonu üçün sənin planın nədir? Doğru cavabımız oldu A bəndi. Bu sualda mürəkkəb isimləri soruşur. Teaspoon bu mürəkkəbdir. Weakness bu düzəltmədir. Neighborhood bu da düzəltmədir. Nest, hood şəkilçiləri. Mürəkkəb, düzəltmə, selfish ümumiyyətlə sifətdir. Bunun çıxdı. Mürəkkəbdir, iki sözün birləşməsidir. Mate, yoldaş deməkdir. Newsletter, iki sözün birləşməsidir. Keyboard, klaviatura deməkdir. Bu da mürəkkəbdir. Key, açardı və ya klaviş deməkdir. Board isə taxta löhə deməkdir. Doğru cavabımız oldu C variantı. D bəndində burada deməli, bir dənə doorbell mürəkkəbdir. Digər ikisi mürəkkəb deyil. Burada bookshelf mürəkkəbdir. Riverside mürəkkəbdir. Amma achievement sözü mürəkkəb deyil. Gəldik 13-cü suala. Təkdə olan isimləri soruşur. News, advice sayıla bilməyən isimlərdir. Bir də dress sözü S-dən bitməyənə baxmaraq sözün özüdür. 1, 2, 4. 1, 2, 4. Yəni doğru cavabımız C bəndə olacaq. Mice, mouse sözünün cəmdə, gloves cəmdədir, əlcəklər. Sportsman, bu da görürsünüz, man cəm formasıdır. Burada, the jeans pockets, jeans sözü ümumiyyətlə iki hissədən ibarət olduğu üçün, yəni jeans, trousers, shorts, tights, pants, pajamas, bu sözlər cəmdə gedir. Cəmsinin yəli halının sonuna apostrof artırmaqla düzəldirik. Bir doğrudur. Burada sofas was moved deyir. Yəni, söhbət burada otaqdan gedmir. İki dənə isim bir-birindən söz önünə ayrılanda isimlərdən birinciyə baxırsınız. Otaqdan yox, otaqdakı divanlardan söhbət gedir. Ona görə was yox, were olmalıydı. Demək, ikiyə almışdır. Bir doğrudur, ikiyə almışdır. Əgər, deməli, ad, baxın, adın qarşısında D artikli varsa, bu cəmlənəcək. Amma Mr. Mrs. Brown isə bu tək bir şəxsdən söhbət gedir. Ona görə cəmlənməməlidir. Brown apostrof S olmalıdır. Deməli, 3-də yanlışdır. Alex və Jake-in ikisinin də bir dənə anası var, düzdürmü? Və
Bəs burada niyə mothers yazılıb? Əgər yalnız birindən sonra apostrof s qoyulubsa, bu o deməkdir ki, birinə aiddir. Deməli, yanlışdır. Burada hər ikisindən sonra apostrof s qoyulmalı idi. Is it Olivia's phone or Ethan's? Bir bu Olivia'nın telefonudur, yoxsa Ethan'ın. İndi gəlin bunu nəqli cümləyə çevirməyə çalışaq. It is Olivia's phone və it is Ethan's phone. Yəni, telefon bir telefondan söhbət gedir. Bir bu Olivia'ndır, yoxsa Ethan'dır. Bir dənə telefon olduğu üçün demək ki, 5 doğrudur. 1-5 doğuracağımız A variantı. 15-də. Actress sözü özü S-lə bitir. Və tək isimdə tək ismin yəni yalnız sonuna apostrof S artırmaq üzrədir. Bir doğrudur. Sheep sözü həm qoyun, həm qoyunlar deməkdir. Sheep, fish, swine, deer. Bunların təki və cəmi eynidir. Ona görə apostrof S qoyulmalı idi. Sheeps şəklində cəmlənmir bu. İkini çıxdıq. People's letters düzdür, amma these olmalıydı. This yox, these olmalı idi. Üçü çıxdıq. Bir doğrudur, 2-3 yanlışdır. Children şəklində düzər, bunun cəmi 4-ü çıxdıq. Fish sözü, baxın, sheep, fish sözləri cəmdə gedir. Those fish sizes. 1-5 doğrucağımız oldu, D variantı. 16-da. 3 günlük səyahət tamamilə doğrudur. Ümumiyyətlə, miqdar saylarından sonra isim gələndə cəmlənməlidir. Və burada cəmləm, cəm ismində biz yəli halını S-dən sonra apostrof artırmalı düzəldirik. Ümumiyyətlə, yəli hal nə ilə düzəlir? S apostrof, apostrof S və ovla. Bəs burada nədir? Bina apostrof. Belə bir şey yoxdur. Yəli hal belə düzəlir. Biri seçdik. Mənim qızlarımın, bir neçə qızım ola bilər, onların kitabları. Yəni, bu cəmlənə bilər. Demək, 3-də doğrudur. Two friend. Mən sizə dedim ki, miqdar sayından sonra nə gəlir? Cəm isim gəlir, düzdürmü? Cəm isim gəlirsə, friend S-dən cəmlənəcək, S-dən sonra apostrof qoyulacaq. Deməli, 4 yanlışdır. Yenə burada da kilometr sözü cəmlənib, yəni S-lə bitib, ondan sonra apostrof qoymaq lazım idi. Doğru cavabımız oldu 1-3. A variantı. 17-də. Refer və refer və differ sözlərindən nə artırıla bilər? Ense artırıla bilər. Reference. Refer istinad etmək deməkdir. Reference isə istinad deməkdir. Bax, bu sözü bilməsəz belə. Differ sözünə görə tapmalısınız. Differ, fərqləndirmək. Difference, fərq. Doğru cavabımız D variantı. 18-də. Ər apostrof S-dən sonra isim gəlirsə, bu yəli haldır. Amma burada nə gəlib? Ər apostrof S-dən sonra yəli əvəzliyə gəlibsə, bu yəli hal deyil. Yəni, bu isim yəli halda deyil. William is our new neighbor. Is-in qısaltmasıdır. Burada studying-dən başqa bir fiil varmı? Yoxdur. Demək ki, studying bizim xəbərimizdir. William is studying hard for his exams. William is very talented. Baxın, yəni isim yoxdur. Demək ki, is-in qısaltmasıdır. William's house. William'ın evi. Bu yəli haldadır. Baxın, bir dənə is var burada. Doğru cavabımız oldu D bəndi. William has gone to the store. Has-ın qısaltmasıdır burada. Çünki gone nədir? Participle to-dur. Və bundan başqa bir fiil varmı? Yoxdur. Demək ki, bu özü zaman olmalıdır burada. Zaman da nə düzəldəcək? Has gone şəklində. İndiyə bitmiş zamandadır. Doğru cavabımız oldu D variantı. It is deyirsə, tək birisindən söhbət gedir. Babies cəmdədir, bunu çıxdıq. Interesting video. An artikli buraxılıb burada. Video sayıla bilən tək isimdir. What an interesting video olmalı idi. Rice sayıla bilmən isim olduğu üçün bəli. Biz bunu artiklisi işlədirik. Doğru cavabımız oldu C bəndi. Leaves cəmdədir, götürmürük. İki dənə isim bir-birinə ovla ayrıldıqda isimlərdən birinciyə baxırıq. Yəni, söhbət şokoladdan yox, şokolad plitkalarından gedir. Ona görə, yəni, bu cəmdədir, bu isə təklədir. Bizə tək lazımdır. Doğru cavabımız oldu C variantı. 20-də. Happiness sözü ümumiyyətlə, sayıla bilməyən isimdə ona görə cəmlənə bilməz. Happiness, darkness, nesnə düzələn isimlər, bunlar abstrakt, mücərrəd isimlərdir. Ona görə cəmlənə bilmir. Was olmalı idi və happiness was. This information sayıla bilməyən isimdə cəmlənmir. Homework sayıla bilməyəndə cəmlənmir.
water'da cəmlənməməlidir. Burada baxın, 2 fincan çaydır tamamilə doğrudur və 1 dilim tort. Doğru cavabımız oldu E variantı. 21-də information sözü cəmlənə bilməz, sayıla bilməlisindir. B bəndi doğru cavabımızdır. Burada were olmaz, was olmalıdır. Burada were yazılıb cəmlənib olmaz. Information sayıla bilmən ismi olduğu üçün an artikullarla işlənə bilməz. An artikulları yalnız və yalnız sayıla bilən tək isimlərlə işlənir. Deməli doğru cavabımız oldu B variantı. 22-də it, he, she. Bunlardan sonra apostrof s olanda bu is-in qısaltmasıdır. Yəni yəli halı deyil, ismin yəli halı deyil. A-nı çıxdıq. Learned-dan başqa, yəni apostrof s-dən sonra normalda isim olmalıdır ki, biz bunun yəli halı olduğunu bilək. Burada nə işlənir? Bəs participle to işlənir. Bundan başqa bir fiil görürsünüzmü burada? Bir dənə to play fiildir, o da ki, əl qarşısında to varsa demək ki, xəbər ola bilməz. Biz xəbərimiz nədir? Learned sözüdür. Əgər bu xəbərdirsə, demək ki, apostrof s-də yəli hal olmayacaq. Xəbəri düzəltmək üçündür. Fred has learned to play the guitar. B-ni çıxdıq. At the butcher apostrof s olmalıydı. C-ni çıxdıq. Sonra, əgər Katie və Jane sözlərinin hər birindən sonra apostrof s qoyulubsa, demək ki, hər birinin ayrı-ayrılıqda otaqlarından söhbət gedir. Ona görə burada room yox, rooms olmalıydı. Rooms are decorated və ya Jane-dən sonra apostrof s qoyulmamalı idi ki, olsun Jane and Katie's room is decorated. Yəni, ikisinin birliyi də otağı. Doğru cavabımız olacaq Y bəndi, deyir ki, dünənin görüşü darıxdırıcı idi. Y variantı. Gəldik reading-ə. Reading-i mən sadəcə tərcümə edəcəm, ondan sonra suallara keçəcək. Deməli, burada deyir ki, günəş ayısı, sun bear, bu Cənub-Şərqi Asiyanın yerli, deməli, orada məskunlaşmış yerli ayı növüdür və balaca bir ayıdır, hansı ki dünyadakı ən kiçik ayı olaraq tanınır. Bu ayı növünün yetkinlərin ölçüsü 1,2 metrdən 1,5 metrə qədər ola bilir, yəni 120 santimetr belə. Və çəkilərdəki 27-68 kilogram arası olur. Onların qısa və qara xəzləri olur və xəzlərinin rəngi deməli xəzləri qara olur, amma sinələrinin ortasında deməli narıncı və sarıya çalan xüsusi bir işarə iz olur. Hansı ki bu işarə günəşin qalxmağına bənzəyir. Ona görə də bu aylara sunbears deyilir. Sunbears are mainly nocturnal, meaning they are most active at night. Bunlar nocturnal. Nocturnal gecə heyvanı deməkdir. Yəni, əsasən gecə heyvanlardır, çünki gecə vaxtı aktiv olurlar. Onlar tropik meşələrdə yaşayırlar və vaxtlarının çoxunu ağacları dırmaşmaqla keçirirlər. Onların güclü pəncələri claw pəncə deməkdir. Onların güclü pəncələri ağacın içini qazaraq onlara həşəratları tapmağa köməkdir. Hansı ki, həşəratlar onların dietasını, yəni gündəlik qidalanmasının əsasını təşkil edir, yəni həşəratlarla qidalanırlar. Onlar həmçinin çoxlu meyvələr də yeyirlər, bal yeyirlər və bəzən heyvanları və quşları da yeyə bilirlər, yəni həşəratlardan əlavə. Bu ayılar çox tənhadırlar və qruplarla yaşamırlar. Onların uzun dilləri olur, hansı ki 25 santimetrə qədər çata bilir və bu dilləri onların bal və ya ağaclardan həşəratları tutması üçün, əldə etməsi üçün çox əlverişlidir. Sunbears play an important role in their ecosystem by spreading seeds and controlling insect populations. Bu deməli ayılar ekosistem üçün çox vacib rol oynayırlar. Belə ki, onlar deməli toxumların yayılmasına kömək edirlər və həşərat populyasiyası üzərində nəzarəti götürürlər. Sadly, some bears are endangered because their homes are being destroyed and they are being sold illegally. Təəssüflər olsun ki, bu aylar nəsli kəsilmək üzrədir bu ayların. Çünki onların evləri dağıdılır və onlar qeyri-qanuni şəkildə satılırlar. Protection efforts are needed to save these animals. Bu heyvanları qorumaq üçün
qorumaq səyləri göstərilməlidir. Mətn əsasən nə barəsindədir? Ayların müxtəlif növləri deyil, çünki burada yalnız bir ay növündən danışılıb. Onların qidalanma tərzi deyil, qorunması deyil, qorunması yalnız sonuncu cümlədə qeyd olunub. Həşəratların ekosistemimizdə rolu, bu da yanlışdır. Doğru cavabımız olacaq G variantı, yəni unique animal. A unique animal, yəni bənzərsiz ay növü haqqındadır. Aha, burada D artıqlı yazaq. Belə, doğru cavabımız oldu Y variantı. Sonra, sun bears nədir? Gün ərzində aktivdirlər. Xeyr, orada qeyd olunub ki, nocturnal, yəni gecə vaxtı aktiv olurlar. Nocturnal bu deməkdir. Sonra, anı çıxdıq. Tamamilə sarı və narıncı xəzinə örtüldü. Bu da yanlışdır, çünki burada deyir ki, black for, qara, xəzlər əslində qaradır, amma sinələrinin ortasında xüsusi narıncı sarı rəngdə bir işarə də var. Və beyni çıxdıq, çünki burada deyir ki, totally, tamamilə. Böyük qruplarla yaşayırlar, yanlışdır, çünki mətnində yazılıb ki, onlar yalnız yaşayırlar, very alone. Sonra, South East Africa deyir. Afrika yazılmamışdı, orada Asiya yazılı. Onda çıxdıq. Eat birds sometimes, bəzən quşları yerlər. Bəli, small animals or birds occasionally deyir, yəni bəzən hərdən bir. Tamamilə doğrudur. Doğru cavabımız oldu Y variantı. Why are sun bears important for the ecosystem? Nəyə görə ekosistem üçün vacibdirlər? Bir yerdə böyük deşiklər açırlar, bu yanlışdır. Doğru cavabımız B bəndi olacaq. They help plants grow by spreading seeds. Yəni, toxumların yayılması vasitəsilə bitkilərin artımına şərait yaradırlar. İndi burada bitkilərin artımı sözünü yazmayıb, amma deyir ki, by spreading seeds, yəni ki, biologiyadan və s. fənlərdən artıq bilirsiniz ki, toxum yayılanda nə olacaq? Bitkilər böyüyəcək, bitkilər artacaq. Ona görə doğru cavabımız oldu B variantı. Tropik meşələrdə yaşayırlar, yaşadıqları üçün yanlışdır, bu səbəb deyil. Onlar ağacı dırmaşa bilən yeganə ayılardır, belə bir şey də yoxdur mətində. Digər heyvanlar üçün onlar evlər tikirlər, bu da yanlışdır. To order, limit or rule something or someone's actions or behavior. Nəyisə və ya kiminsə davranışlarını, kiminsə hərəkətlərini idarə etmək və ya onlara məhdudiyyət qoymaq və ya onlara əmir vermək, bu adlanacaq to control, yəni nəzarət etmək, yaşamaq, xərcləmək, keçirmək, sonra tapmaq, bir də çatmaq, bunların heç biri deyil. Burada nə deyir? Burada yanlış fikri soruşur, false deyir. False. Gəlin bunu kursivinə yazaq. Aha. Insects are the primary food for sun bears. Onların başlıca, primary başlıca deməkdir. Onların başlıca qidası həşəratlardır. Bu, tamamilə doğru fikirdir. Baxın, insects which are a major part of their diet. Deməli, bu fikir doğrudur. Bir doğrudur. Burada deyir, 1 metrdən azdırlar. Xeyr, orada qeyd olunub ki, 120 santimetr, 150 santimetr arasındadırlar. Deməli, bir doğrudur, iki yanlışdır. The sun bear is the biggest bear. Xeyr, ən böyük deyil, ən kiçikdir. Yanlışları soruşduq üçün 2-3 olacaq doğru cavabımız A variantı. Burada deyir ki, ağacın dərisini soymaq üçün pil soymaqdır. Onların güclü, deməli, pəncələri var. Tamamilə doğru fikirdir. Mətində nə yazılıb? Dig into, yəni ağacı qazmaq üçün, ağacı soymaq üçün də deyə bilərik. Burada qeyd olunub. Güclü pəncələr oldu. Strong, deməli, close yazılıb. Doğru cavabımız oldu 2-3 A variantı, çünki yanlışları soruşurdu. 28. Excellent sözünün ikinci abzasından yaxın mənası soruşulur, hansı ki, bu da perfect söz olacaq. Hər ikisi mükəmməl deməkdir. Sonra, gəldik 29-a. Burada mətnə əsasən cümləni ən az iki sözü dəyişməklə tamamlamaq lazımdır. Mən burada qeyd etmişəm, deyirəm ki, olduğu kimi köçürsəz, ümumiyyətlə, 0 baldır. Amma hansı sözləri əvəzləyə bilərsiniz? Məsələn, homes sözünün əvəzinə.
Burada deyir, təəssüflər olsun ki, onlar bu aylar yoxa çıxmaq riski altındadırlar. Hansı ki, bu endangered sözüdür. Geniş şəkildə yazmışam. Deməli, bundan sonrası because their homes, homes əvəzinə habitats, nests, living areas, environment yazmaq olar. Destroy sözünün sinonimlərini yaza bilərsiniz. Ruined, damaged, spoiled. Sold, yəni sell, satmaq sözünün əvəzinə trade, ticarət etmə, market, yəni bazara çıxarmaq sözlərini yazmaq olar. Illegally isə qeyri-qanuni şəkildə deməkdir. Yaza bilərsiniz without permission və ya without the government's permission, hökumətin icazəsi olmadan və ya against the law, qanuna qarşı qeyri-qanuni şəkildə belə. 30-cu sualda deyir ki, what is your favorite animal and why? Sevimli heyvanınız hansıdır və nəyə görə? Burada mən mümkün düzgün cavab versiyaları qeyd etmişəm. Təbii ki, siz istədiyiniz heyvan barəsində, hətta şir, aslan və s. nə istəsəz yaza bilərsiniz. Yəni, ev heyvanı olmağa vacib deyil. Deyirəm ki, mən delfinləri xoşlarım, çünki onlar ağıllıdırlar və mehribandılar. Onlar okeanda tez üzürlər və cool hop, deməli, hoppanışları edirlər. Cool sözü burada, yəni, çox cooldur. Yəni ki, Azərbaycan dilində də bu sözü bilirsiniz. Mükəmməl deməkdir. Dolphins like to play and they are very good at learning tricks. Delfinlər oynamağı xoşlayırlar və onlar müəyyən deməli, triklər ki var, onları öyrənməyi, onları öyrənməkdə yaxşılar. Trick sözünün mənası, yəni kələk deməkdir və ya hər hansı hərəkətlər deməkdir. Məsələn, sirkdə görmüşsünüz, məsələn, ayı velosiped sürə bilir və s. Bu tip hərəkətlər adlanır trick. Sonra, dolphins have a nice smile on their faces and seem happy. Onların üzündə gözəl bir gülüş olur və onlar xoşbəxt görünürlər. Onlar həmçinin, deməli, yumşaq və mehriban heyvanlardır. Watching dolphins makes me feel joyful. Və delfinləri izləmək mənə sevinç gətirir. İkinci versiya, burada pişik haqqında yazmışam. Pişik mənim sevimli heyvanımdır. Onlar, yəni pişiklərdən söhbət gedir. Onlar balaca və yumşaqdırlar. Onların qəşəng xəzə olur. Pişiklər çox oynaqdırlar və oyuncaqlarının arxasınca düşməyi xoşlayırlar. Watching them play with a ball is very entertaining. Onların topla oynamağına baxmaq çox maraqlıdır. They like to sleep in cozy places like on a bed or a sofa. Onlar rahat yerlərdə yatmağı xoşlayırlar. Məsələn, yataq ola bilər ya da divan ola bilər. Cats are great at catching mice and keeping the house quiet. Pişiklər özləri sıçanları tutmaqda və evdə sakitçilik dartmaqda yaxşıdırlar ki, yəni evi sıçan basmasın. Bu belə. İndi keçdiyi hər ehtimala qarşı mən şəkilli hekayə sualda salmışam. Deməli, bu üç şəklə baxaraq ən azı 5 cümlədən ibarət bir hekayə qurmaq lazımdır. Birinci şəklə baxırıq, görürük ki, burada dəqiq bunların nə etdikləri burada görünmür, amma görürük ki, pəncərədən boylanıblar. Yəni, pəncərədən çölə baxırlar. Onu belə yaza bilərsiniz. Yəni, mən belə görəm ki, bu ana ilə oğuldur. Deyirəm ki, the mother və ya xala da yaza bilərsiniz və s. Yəni, istədiyiniz bir şey yaza bilərsiniz. Bacı qardaş da ola bilər, məsələn. The mother and her son look out the windows and see that it's a sunny day. Ana ilə oğul pəncərədən çölə baxırlar və görürlər ki, hava günəşlidir. Və burada mən görəm ki, bunlar pikniqə gediblər. Ona görə artıq bunların qərarını əvvəldən deyirəm. So they decide to have a picnic. Və beləcə onlar piknik etmək qərarına gəlirlər. Və burada görürük ki, onlar hazırlaşırlar, hazırlıq görürlər. Deyirəm ki, they start preparing food together. Onlar birlikdə yemək hazırlamağa başlayırlar. The son is making sandwiches while the mother is putting things in a bag. Oğul sandviç hazırlayır. İndi bunu uzun da yaza bilərsiniz. Məsələn, deyə bilərsiniz, pomidor doğrayır və s. Uzatmaq olar bu hissəni. Və ana da ki, deyirəm, əşyaları çantaya yığır. Deyə bilərsiniz, putulkanı yığır və ya hər hansı bir meyvəni, məsələn, almanı yığır, armudu yığır. Burdan armud da görürsünüz. Onları deyə bilərsiniz ki, çantaya yığır, belə. Və burada görür ki, artıq piknik edirlər. Deyirəm ki, və harda edirlər? Parkda. After they finish, they go to the park. Bitirəndən sonra parka gedirlər. There they spread a cloth on the grass.
under a tree. Və burada görürəm ki, ağac var. Deyirəm ki, onlar ağacın altında bir dənə neynirlər? Sürə sərirlər, spread, yaymaq, sərmək deməkdir. They enjoy their meal and a beautiful day together. Onlar öz yeməklərindən həzz alırlar və birlikdə bu gözəl gündən həzz alırlar. Mən də belə yazmışam, bunu genişləndirmək də olar. Məndə indi 7 cümlədir. Lap genişdə yaza bilərsiniz. Bu da belə, burada bayaq qeyd etmişdim, bir daha qeyd edirəm. Yəni, sınav qrupuna qoşulmaq üçün burada gördüyünüz nömrə ilə əlaqə saxlayıb, belə sınavlardan daha çoxunu işləyə bilərsiniz. Əlavə bir sualınız yaranarsa, şərhlərdə bildirmək unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.